Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Məmmədli Əşrəf Haşımoğlu 1994-cü ildə Bakı şəhərində anadan olmuşam. Anadan gəlmə nistagım xəstəliyindən əziyyət çəkirəm və birinci qrup gözdən əlirəm. 2001-2013-cü illərdə orta, 2013-2017-ci illərdə isə Mədəniyyət və İncəsənət Universitetində rejissor sənəti ixtisası üzrə ali təhsil almışam. İstər təhsil dövründə, istərsə də təhsilin bitdikdən sonra müəyyən qurumlarda çalışmışam. 2018-ci il 25 may tarixində işlə təminatla bağlı çətinlik çəkmişəm və işlə təminatla bağlı Yasamal rayon məşğulluq idarəsi və Bakı şəhər mədəniyyət baş idarəsinə müraciət etmişəm. Bu müraciətlərdən sonra idarəyə dəvət olunmuşam Bakı şəhər mədəniyyət baş idarəsinə. İdarənin sabiq rəisi Vüqar Zeynalov məni çox gözəl şəkildə qəbul etmiş və işlə təminatımla bağlı mədəniyyət sektorunun rəhbəri Səbinə xanım Məmmədovaya göstəriş vermişdi. Səbinə xanım mənə bildirmişdi ki, mən biz sizi bir həftə ərzində işlə təmin edəcəyik. Lakin o bir həftə olmuşdu, 3 həftə mənə heç bir iş təklif olunmamışdı. 3 həftənin tamamında mən qurumla əlaqə saxladım, Səbinə xanımdan soruşdum ki, bəs siz mənə işlə təmin edəcəkdiniz. Səbinə xanım bildirdi ki, hal-hazırda vakansiya yoxdur. Vakansiya olduğu təqdirdə biz sizlə əlaqə saxlayacağıq və çox güman ki, sentyabrda olacaq vakansiya. Mən də sevindim, yəni ki, ən azından sentyabrdan gözləmək olardı, 3 ay bir müddət idi. Və bu vaxt Mədəniyyət Nazirliyi tərəfindən quruma növbəti ərzəm daxil oldu. Ərzəm daxil olduqdan sonra idarənin rəis mavini Gülnarı xanım Seyidova və kadrlar üzrə baş məsləhətçisi Təranə xanım Həsənova məni idarədə qəbul etdi. Onlar məni qəbul etdilər, dedilər ki, narahat olmayın, biz sizin işlə təminatınıza yardım edəcəyik. Ondan sonra mənə belə bir məzmunda Gülnarı xanım Seyidovadan rəis mavinindən ərzə gəldi ki, hal-hazırda vakansiya yoxdur, vakansiya olduğu təqdirdə biz sizi işlə təmin edəcəyik. Mən yəni avqustda qurum məzuniyyətə getdi, sentyabrda qurumla əlaqə saxladım ki, bəs siz mənə demişdiniz ki, sentyabrda iş olacaq. Səbinə xanım Məmmədova mənə bildirdi ki, sizin işimizin icrası artıq məndə deyil, Təranə xanım Həsənovadadır. Halbuki ümumi şöbə mənə bildirmişdi ki, hər iki şəxs işin icraçısı sayılır. Təranə xanım Həsənova isə mənə bildirdi ki, heç bir vakansiya yoxdur. Bir müddət gözlədikdən sonra sentyabr ayının sonlarında quruma müraciət etdim. Bu dəfə digər rəis mavini Nazim Əliyev tərəfindən mənə belə bir ərzə ilə cavab verildi. Eyni məzmunlu ərzə ilə ki, hal-hazırda vakansiya yoxdur, vakansiya olduğu təqdirdə biz sizlə əlaqə saxlayacaq. Bundan sonra bir müddət sonra noyabr ayında qurumda struktur dəyişiklikləri baş verdi. Vüqar müəllim Zeynalovun yerinə idarə rəisi Cəlil Məlikov təyin edildi. Cəlil müəllimin təyin edildikdən sonra özüm düşündüm ki, müəyyən struktur dəyişiklikləri olduqda qurumlarda vakansiyalar olur, yəni müəyyən insanlar işdən azad olunur, müəyyən insanlar işə cəlb edilir və quruma növbəti ərzə ilə müraciət elədim. Ərzəm quruma daxil olduqdan sonra mənə zəng gəldi ki, idarəyə yaxınlaşıram. Mən ən azından sevindim ki, müəyyən bir qurumda vakansiya var, məni idarəyə dəvət edirlər. İdarəyə dəvət olunduqda isə Təranə xanım Həsənova mənə bildirdi ki, biz sizi işlə təmin edə bilmərik, siz birinci qrup əlilsiniz. Mən dedim ki, edə bilməzsinizsə, bunu mənə rəsmi şəkildə məktubla cavab verin, mən məhkəməyə müraciət edim. Çünki Azərbaycan Respublikası əmək məcəlləsində birinci qrup əlillərə fərq qoyulmayıb. Bundan sonra idarədə mənim sənətimin surətini çıxartdılar, əlilliyi təsdiq edən sənətimin. Yəni, buna görə məni idarəyə dəvət etdilər. Bundan sonra mənə qurum tərəfindən ərizə daxil oldu və bu ərizə də məzmunca digər ərizələrdən fərqlənmədi. Mən quruma bildirdim ki, bəs siz mənə bildirmişdiniz ki, etiraz olmazaq. Təranə xanım Həsənova mənə bildirdi ki, biz maraqlandıq, biz sizə etiraz edə bilmərik, gözləyin. Vakansiya olduğu təqdirdə biz sizlə əlaqə saxlayacağıq. Mən də müəyyən bir müddət gözlədim və bundan gözlədikdən sonra Mədəniyyət Nazirliyi tərəfindən cənab nazir mavini Rafiq Bayramov tərəfindən quruma Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin ərizə daxil oldu ki, vətəndaşı dərhal işlə təmin edin. Bundan sonra idarəyə dəvət olunmadım, yenə də heç bir əlaqə saxlanılmadan. Mənə növbəti eyni məzmunlu ərizə gəldi ki, vakansiya yoxdur. Bu ərizə artıq məndə qurum tərəfindən daxil olmuş 4-cü ərizə oldu. Və 8 aydan çox bir müddətdə qurum mənə bir vakansiya belə olsun, yəni təklif etmədi. Tabeliyində yüzlərlə müəssisə olan qurumda isə 8 aydan çox bir müddətdə bir vakansiyanın belə olmamağı absurddur. Ən azından yəni müəyyən bir
istənilən qurumda tabeliyində 100-dən çox müəssisə varsa, vakansiya olmalıdır. Amma halbuki mənə qurum tərəfindən heç bir vakansiya təqdim olunmadı. Mən yəni istədim ki, bu məsələdən Cəlil müəllim xəbərdar olsun. Cəlil müəllimin qəbuluna yazılmaq üçün qəbul otağı ilə əlaqə saxladım. Qəbul otağında xanım mənə dedi ki, biz sizlə, icraçı ilə danışıb sizlə əlaqə saxlayacağıq. Onlar mənə əlaqə saxlayıb bildirdilər ki, icraçı dedi ki, vətəndaşın nə problemi olsa mənimlə əlaqə saxlasın, qəbula ehtiyac yoxdur. Və bundan sonra mən, yəni qəbula yazılmağa belə şərait yaradılmadı. 8 aydan çox müddət keçməsinə baxmayaraq, qurum tərəfindən 4, Mədəniyyət Nazirliyi tərəfindən 1 ərizə daxil olmağına baxmayaraq, mənə heç bir vakansiya təklif edilməyib. Yəni, bu da bir absurd aldı ki, 8 aydan çox bir müddətdir. 1 ay, 2 ay, 3 ay olsa, yəni anlaşılandı. Tabeliyində ən azından yüzlərlə qurum var bu məsələn. Mənə vakansiya təklif edilməyib. Bundan sonra mən yəni paralel olaraq müraciət elədiyim Dövlət Məşğulluq Xidmətidir. Dövlət Məşğulluq Xidməti ilk müraciətimdə məni işlə təminatla bağlı yönləndirmişdi. Bu yönləndirmə olduqdan sonra işin yerinin həddən artıq mənim yaşadığım əraziyə uzaq olması səbəbindən və maaşın 150 manat olması səbəbindən mən işə etiraz etdim. Bundan sonra yəni ən azından müəyyən normal maaş olsaydı valideynlərim məni həmin uzaq əraziyə aparıb gətirə bilərdi. Amma maaş da çox az olduğundan mən həmin maaşla işləyə bilməzdim. Bundan sonra yəni qurum mənə ikinci ərizəmdə isə sonrakı ərizələrdə etiraz verdi ki, birinci qrup olduğumuz üçün biz sizi işlə təmin edə bilmərik. Halbuki Azərbaycan Respublikası Əmək Məcəlləsinin 91.2-ci bəndində birinci qrup əlillər xüsusi olaraq qeyd olunub. 113-cü bəndin də ikinci bəndində heç bir əlillik qrupuna fərq qoyulmayıb və 130-un C bəndində də heç bir əlillik qrupu fərqləndirilməyib. Qurum isə məşğulluq xidməti isə bunu fərqləndirir və mənim işlə təminatıma heç bir yardım etmir. Bu da bax qurum tərəfindən daxil olan müxtəlif vaxtlarda ərizələrdir. Yəni, bu dövlətin qanununda əmək məcəlləsində fərqləndirilməyibsə, qurum bunu niyə fərqləndirir, mən onu anlamıram. Artıq 8 aydan çox bir müddət keçib, mən qurumda dəfələrlə olmuşam və heç bir vakansiya təklif olunmayıb. Mənə yəni, müəyyən bir işə artıq ehtiyacım var. Mən müəyyən işləri icra edirəm hal-hazırda. Təəssüf ki, bu işlər mənim səhhətimə müəyyən cəhətdə mənfi təsir göstərsə də, insan ehtiyac olduğu təqdirdə məncə işi icra etməlidir. Hər hazırda mən bu qurumlara və digər qurumlara ki, bu qurum işini icra etmir deyə, dəfələrlə ərizə və məktublarla müraciət etmişəm. İstənilən qurum, qanunverici orqan, Milli Məclis, digər Nazirlər Kabineti, müəyyən bir qurumlar tapşırıq versə də ki, vətəndaşı işlə təmin edin, heç bir qurum mənə bu barədə yardım etməyib. Hətta baxa bilərsiniz, 20-dən çox ərizə var burada, müxtəlif qurumlar tərəfindən daxil olan ərizələrdir. Lakin mən nəticə əldə etməmişəm. Bu məsələnin ictimailəşdirilməsi və həllində mənə yardım etməyinizi xahiş edirəm. Təşəkkür edirəm.